Niçeti. Məktəbiniz əladır. Bizim uşaq da elə gələnli birinci sinifə getməlidir. Özümüz də elə yaxında yaşayırıq. Gözləməmişəm. Məktəbli formasından başqa hər bir şeyi almışam. Çanta, dəftər, qələm. Yəni, məktəbə tam hazırıq. Bufetiniz necə? Baxmaq olar. Bəs uşaq necə, xanım? Uşaq özü məktəbə hazırdır. Statistikaya görə məktəbə hazırlıq qrupunda tədris almış uşaqlar sonrakı təhsildə daha yüksək akademik nəticələr əldə edir. Əsas tədris prosesinə keçidi əhəmiyyətli dərəcədə asanlaşdıran bir illik hazırlıq qrupları orta təhsil müəssisələrində tam ödənişsiz əsaslarla fəaliyyət göstərir. Övladınızı məktəbə, məktəbdə hazırlaşdıran.